Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda Düz Parkın yanında sizə gözəl bir mənzil təqdim edirəm. Burada iki mənzilin bir yerdə satışıdır. Necə? Yəni 85 kvadrat birdir, 125 kvadrat da birdir. Yəni ki, iki dənə mənzilin birləşdiribdir ev sahibi. Yəni istəsə sənədləri ayrı-ayrılıqdadır. Yəni ki, sabah ayıra da bilərsiniz. 1 kvadrat metrəsi də 1500 manatdan. Yəni ki, padmaya qiymətinə bax belə bir gözəl təmirli sizə mənzil təqdim edirəm. Elə girişdən başlayaq. Bax girişdə iki dənə qapıdır. Seyf qapısı da, yəni ki, çöl qapısı da var gördüyünüz kimi. Bahalı qapılardandır. Bu taxta qapıların hamısı şabalı dağacı. Yəni təmir şabalı dağacıdır. Bax burada iki dənə, bir dənə bunu da göstərin. İki dənə bax belənçinə blok yığılıbdır. Yəni ki, iki mənzilin ayrı-ayrılıqda. Yəni ki, gələcəkdə ayıra da bilərsiniz istəsəz. Hətta istəsəz, belə deyək də, bu mənzili, gəl buradan göstərim qardaşım. Bax, bu mənzilin girişi bu hissədəndir. Ora bağlananda, yəni ki, qapını götürüb burada keçirtmək olar. Yəni ki, öz zövqünüzə uyğun da, belə deyək. Eləsəz, buradan da bir dənə qapı açırsan, o birisi qonaq otağını göstərəcəm. Elə 85 kvadrat buranı 1500 manat, yəni bugünkü gün, gedin maraqlanın, mərkəzdə 1500-dən aşağı kvadrat metrəsi padmayak yoxdur. Amma mən sizə, əziz dostlar və hörmətli izləyicilər, bir dənə balkonu göstərim. Skvaznoy mənzildir. 22 mərtəbəli binanın yerləşir. 19-cu mərtəbəsində 2 sürətli lifti var. Düz parkın da yanındadır. İndi o birisi pəncərədən parkı da görəsiniz. Buranı belə deyək də ayırsaz elə bir balaca da xərc qoysaz, yəni ki, ayırıb da sata bilərsiniz. Sonra göstər. 2 dənə sanitar qovşağı var. Burada 2 dənə ailə birlikdə yaşaya da bilər, belə deyək də. Bir dənə göstər. Görürsünüz, çox gözəl bir təmir olunub. Yəni, bahalıdır təmiri. Özdə sanitar qovşaqlarında, yəni hamamla ayaq yolsu bir yerdədir. Hamısının üstündə 1 tonluq pişivoy süt səni var. Bu bir. İkincisi də ki, bu divarları da hamısı təbii daşlardır. Yəni, çox adam gəlir, deyir ki, bu öz zövqünə uyğun da, bura təmir olunubdur, hörmətli izləyicilər. Amma istəsəz, belə deyək də, bu daşları söktün, onsuz da elə bir ki, padmaya qalırsan da, istədiyin xərci yenə qoysan, yenə də qabaqsan. Hətta bu mənzili alıb, biraz bölüb satsaz, bir, belə deyək də, qiymət deməzlər, amma mən deyirəm də, hesablamışıq, bir rahat bir 60 min, elə, belə deyək də, qabaqsan. Buraları da görürsünüz taxtadan, təbii taxtalardan, bunlar da şabal dağacıdır, bunlar təbii daşlardır. Bu hissələr var, hörmətli izləyicilər. Bu lefka hissələri var, hər yerdə görəsiniz də. Bunlar hamısı lefkalar əllə çəkilib. Yəni ki, əl işləridir. Yer, pol, mərmərdir. 220 kvadrat təmiz, belə deyək də, təmiz mərmərdir, həm də isti poldur, isti döşəmədir, hörmətli izləyicilər. Yəni dediyim kimi, buranı ayırsaz, daha çox xeyiriniz olar. Belə deyək də, ya da 2 ailə alsın bu mənzili. Olur da, görürsən, 2 qardaş olur, ya valideynlərdən hansı olur. Bir dənə otağı verirsən, valideynlərdən birinə hepsi olur. Burada da 2 dənə yataq otağı var. Bir bu, bir də o birisi göstərəcəm. İkisindən də çölə çıxışı var. Plus, keçin bir dənə parkımızı da göstərək. Belə bir gözəl panoraması var. Bu yanda sağda bizdə Ceyranbatan gölüdür. Küləyə bax, görürsən necə külə. Yayda da sərin olur. Parkı da göstərin, zəhmət olmasa. Hə dostlar, bax bayırın səs-küyü içəridə yoxdur da, içəridə yoxdur. Baxın, bir dənə qapını bağlayayım, sakitçiliyə baxın. Görürsən qardaşım, necə sakitdir. Yəni, belə deyək də, çöldə istəyir, nə bilim, salyut atsınlar, konsert olsun. Buranı bağlayandan sonra qapını, içəridə 1 qram səs yoxdur. Həm şumal izolyasiya olunub bura, həm çöpl izolyasiya. Pol görürsünüz, hamısı mərmərdir. Buranı da göstərək. Bu da ikinci otağıdır, yataq otağıdır. Buradan da balkona çıxışı var, da buradan da çıxmayacaq. Əla bir təmirdir, təmirinə söz yox. Elektronikadan tutmuş, hər şey bahalıdır. Amma belə deyək də, düzdür, kvadrat böyük olduğu üçün buranı da göstərir. Burada ikinci sanitar qovşağıdır. Çox adam deyər ki, belədir, yəni ki, bahadır. Amma 1500 manata, vallahi, yəni ki, bugünkü gün qiyməti bu da. Amma siz belə bir təmirli ev alırsınız, siz nə qədər qabağa düşürsünüz. Burada təmiz mərmərdir, isti poldur, isti döşəmədir. Tək bu zalı, hörmətli izləyicilər, tək bu zalı haradasa 80 kvadrat metrdir. 16-nın 5-ədir, 16-nın 5-ə. O dediyim kimi ayırsaz buranı daha gözəl bir xeyir də tuta bilərsiniz. Ya da şəxsi özü üçün alın. Çox adam bundan qabaq reklam eləmişdim bu mənzili.
Deyir ki, bu nədir, hər yer daşdır, divarları belədir. Buralar təbii taxtadır, gördüyünüz kimi. Bütün otaqlarda da yan iki, bir dənə göstərir, bir dənə yuxarını. Beləsinə bir qoyulubdur. Ora nə üçündür? Yəni ki, ona nə deyirlər, yadımdan çıxdı. Karovka da. O karovka nə üçün qoyulub? Yəni gələcəkdə istəsəz ora kondisioner də qoya bilərsiniz, yerləşdirə bilərsiniz. Rozetkalara göstər. Bütün otaqlarda, rozetkada görürsünüz, internet də var. Televizor xətti də var. 2 dənə belə rozetkadır. Hamısı da özdə Panasonic firmasıdır. Orijinal Panasonic. Baxanda da bilirsən, o materialından da bilir. Yəni ki, Kitayski deyil. Buralarda. Yəni deməyim nədir, hörmətli izləyici? Gör nə genişdir. Buranı əgər bölsəz 85 kvadratı var. Hardasa buradan düşür də bölmək hissəsi. Buranı acele mətbəx studiya eləyirsən, orada bir dənə spalni olur, 2 otaq belə olur. Burada bir dənə mətbəx salsan, mətbəx studiya 2 dənə yataq otağı olur. Hamısında acele sanitar qovşağı superdir. Yəni ki, bugünkü kimi təmirli mənzillər bu ərazidə 2000 manatdır. İndi ola bilər kimsə desin ki, bahadır, elədir, elə. Yəni ki, bu qiymətə satılır kupsalı mənzillər 2000 manat, 1800, 1900. Yəni ki, o da hamısı qiymət nə ilə bağlıdır? Təmirlə bağlıdır, yerləşmə yeridir. Bunlar hamısı böyük şərtlərdir, hörmətli izləyicilər. Gəlin, baxın, hörmətli izləyicilər. Əlaqə nömrəsi profildədir. İstəsəz bu belə satılır da, belə deyək, 1500 manatdan padmayat qiymətinə. Bunların hamısı puldur. Yəni ki, dediyim kimi, biz də azı fikirləşmişdik, belə deyək də, bu ev sahibi fikirləşmişdi ki, bunu satmamışdan qabaq çıxardanda, dedi, buranı ayırım, 2 otaq bir eləyim, oradakı divarı söküm, aboy vurum. Düzdür, belə şeylərə çox adam indi qiymət vermir. Bu ev sahibi öz zövqünə uyğun edib. Amma videoda bilmirəm necə düşəcək. Amma gəlib canlı baxsız, doğrudan da belə qeyri-adi burada bir hava var, belə deyək də. Elə bir şey, köhnə bir Bakını xatırladır, nəsə belə bir şeydir də. Onu sözlə demək olmur. Gəlib bu havanı, interyeri görsəz, yəni ki, belə bir təmir, müəlləm 11 ildir bu sənətdəyəm, belə deyək də, bu işləyə vasitəçilik edirəm, ev təqdim edirəm. Düzdür, tərifləməyə ehtiyac yoxdur, onsuz da mən tərifləmirəm evləri. Təqdim edirəm, qiymətləri də göstərirəm, yəni ki, sizə. Mən qiymətdə sizə endirim üçün, yəni ki, sizlə danışa bilərəm ev sahibi ilə ki, biraz endirim də eləsin qiymətində. Hə, o bizlikdir. Amma gəlib təmirdir, yerləşmə yeridir. Ona siz baxıb, siz qiymət verəsiniz. Siz qiymət verəndən sonra, bəyənəndən sonra qalan şeylər bizlikdir, sənədləşmə daxil. Gəlin, baxın, kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər, sağ olun.